2020-ci ilin kapitülyasiyasından sonra Qarabağ ermənilərinin təslim olması addım-addım reallaşdı. Çünki Ermənistanda hakimiyyətə gələn qüvvələrin yeganə məqsədlərindən biri Qarabağı bütün strukturu və əhalisi ilə birlikdə Azərbaycanın tərkibinə qatmaq idi. Bu fikirləri erməni mediasının açıqlamasında siyasi strateq Armin Badalyan səsləndi. Badalyan hesab edir ki, müxalifət bu vəziyyətdə heç nə edə bilməz, çünki onun rıçaqları yoxdur. Bu işdə yeganə qüvvə əhali ola bilər, amma görürük ki, onlar da heç bir tədbir görmürlər. Dırnaq arası Qarabağ rəhbərliyi Ermənistanın hakim komandasının üzvüdür və həm də Qarabağın Azərbaycanın tərkibində olmasını dəstəkləyir. Əgər cəmiyyət buna qarşı olsaydı, ilk növbədə öz rəhbərini vəzifədən uzaqlaşdırardı. Lakin biz belə addımlar görmürük. Bu isə o deməkdir ki, Qarabağ erməniləri artıq döyüşmək istəmir və ya onlar Azərbaycanın bir hissəsi olmağa razıdırlar, deyə Badalyan sözlərini əlavə edir.